Medical Media təqdim edir. Verilişin sponsoru Cahit Şahbazov, Göz Xəstəlikləri Lazer Cərrahiyyə Mərkəzi. Nerva Norm, sakitlik haqqınızdır. Bugün mövzumuz skolyozdur. Skolyoz nədir? Niyə yaranır və nə etməliyik? Skolyoz onurğanın torakal və lumbar nahiyəsində əyriliyi deməkdir. Yaranma səbəbi bu uşaqlarda displaziyanın nəticəsində yaranan skolyozdur. Vaxtında müalicə olunmadıqda çanaqda asimetriya yaranır. Şəkər xəstəliyinə meyilli insanlar var. Şəkərli diabet o qədər böyük bir epidemiya halını alıb ki, demək olar ki, hər birimizin ailəsində diabet mövcuddur. Şəkər artıqlığı, fast food qıdalanmalar, bunlar birbaşa təsir göstərən amillərdəndir. Uşağımız dünyaya gözünü açandan etibarən artıq həyatımızda tək bir hədəf olur. Onun addımlarını tək-tək izləmək və hər yeni nailiyyəti ilə gurur duymaq. İçimiz fərəhlə dolur. Hələ də yeniyetməlik dönəmində onun bir anda boy atmasını müşahidə etmək biz valideynlər üçün bir gurur mənbəyidir. Ancaq uşağın dayaq sistemi buna hazırdırmı? Bugün mövzumuz skolyozdur. Efirdə çox yaşadı. Skolyozla bağlı bir çox fərqli məlumatlar eşidirik. Uşaqlıqda yaranır, uşaq ağır çanta götürür deyə yaranır, yaxud sadəcə tək çözümü əməliyyatdır deyə hesab edilir. Hansıları doğrudur, hansıları yanlışdır? Bu suallarımızı həkimimizə yönləndirəcəyik. Xoş gəlmişsiniz Röya xanım. Xoş gördük Aydan xanım. Qeyd etmək istəyirəm ki, Röya Musayeva vertebroloqdur, Almaniyada ixtisaslaşmış mütəxəssisdir. Röya xanım, ilk başda skolyoz nədir? Nəyə skolyoz deyilir? Məncə oradan başlayaq, sonrasında niyə yaranır və nə etməliyik? Skolyoz onurğanın torakal və lumbar nahiyəsində əyriliyi deməkdir. Və skolyozun yaranma səbəbləri müxtəlifdir. Amma səbəbi bəlli olmayan skolyozlara idiopatik skolyozlar deyilir ki, yəni səbəb bəlli deyil niyə yarandığının. Ümumiyyətlə, bu skolyozları biz dərəcəyə görə bölürük, yəni dərəcəsinə görə 4 dərəcədir. 10 dərəcəyə qədər biz bunu skolyoz adlandırmırıq, qamət pozğunluğu adlandırırıq, çünki kürək sümüklərinin asimetriyası görsənir burada və bu qamət pozğunluğudur. Amma artıq 10 dərəcəni keçdi, bu birinci dərəcəli skolyozdur, 4 dərəcə ilə qiymətləndirilir. Bu dərəcəni nəyə görə hesablayırlar? Bu dərəcəni skolyozda əyilməni kob bucağı ilə ölçülür, yəni hansı fəqərədən hansı fəqəriyə neçə dərəcə olduğu bununla ölçülür. Həkimlər ölçür bunu elə başa düşür. Bəli, ancaq bunu radioloqlar, yəni rentgen müayinəsi nəticəsində ortaya çıxır. Və kob bucağı ölçüldükdə o bucağın dərəcəsinə görə biz müəyyən edirik ki, bu neçənci dərəcəli skolyozdur. Ümumiyyətlə, skolyoz günümüzdə çox yayılmış bir problemə çevrilib, belə deyim. Amma qeyd etdim, yaranma səbəbləri müxtəlifdir. Ən çox mənim rast gəldiyim yaranma səbəbi bu uşaqlarda displaziyanın nəticəsində yaranan skolyozdur. Bəzən valideynlər belə vurğulur ki, onurğası əyridir deyə çanaq əyilib. Amma bu tam əksinə ola bilər. Displaziya nədir, doktor? Displaziya bu çanaq oynağının çıxığı deməkdir. Bu, yeni doğulmuşların 3 ayında ultrasəs müayinəsi ilə təyin olunur. Vaxtında müalicə olunmadıqda çanaqda asimetriya yaranır. Çünki bu çanaq çıxığı olduğu üçün uşağın yeriməyə başlayanda ayağın birini tam basmır yerə. Bu, ayaqda fərq görsənir, bir ayaq birindən uzun olur. Və bu zaman artıq çanaqda deformasiya yaranır. Çox üzr istəyirəm. Məsələn, bir çox ölkədə əslində ultrasəs, but sümüyünün ultrasəs müayinəsi rutin pediatrik müayinələrdə tövsiyə olunur. Bəli, 3 ayında mütləqdir. Bəli, bizdə də elədir. Çünki hər 3 ayında pediatrlarımız uşaqları yönləndirirlər ultrasəs müayinəsinə və əgər bir nəsə görürlərsə, bunu ortoped travmatoloqlarımız baxır. Ancaq bunu qeyd edim ki, əvvəl bu çanağın
displaziyanın müalicəsi şinalarla olurdu. Yəni bu əslində biraz çətin prosesdir. Uşaq körpədir, uzun prosesdir. Uşaq körpədir, şinalarda qalır və bunun üçün ağrılıdır. Hətta oturması gecikir, yeriməsi gecikir. Amma artıq müasir tibbdə belə deyim, biz bunu osteopatiya proseduru ilə bir neçə seansa belə müalicə edə bilərik. Necə edirsiniz doktor? Bu osteopatiyadır. Osteopatiya ümumiyyətlə vertebroloqların tətbiq etdiyi bir metoddur. Yəni sadəcə bu çanaq oynağını işləyərək, sümüklərin xüsusi bir metodla işləyərək biz bu çanaq oynağında displaziyanı tamamilə müalicə edə bilirik. Təbii ki, erken yaşlarda daha biz tez nəticə alırıq. Böyük yaşlarda biraz çətin olur. Belə deyim ki, sizə yəni əməliyyata ehtiyac duymadan. Bu əslində valideynləri sevindirici bir xəbərdir. Bəli, böyüdüyü zaman əməliyyata ehtiyacı duymadan. Çünki artıq uşaq böyüdüyü anda bu çanağın çıxığı varsa mütləq şəkildə əməliyyat olunmalıdır. Bunun fonunda skalyozlar yarana bilir. Çünki çanaqda artıq bir asimetriya var və bu çanaqda asimetriya olduğu üçün onurğada əyilmələr müşahidə olunur. Valideynlər bunu necə görə bilər? Uşağın yeriyəndə axsamanın olduğunu, ayaq üstə dayanarkən bir dizini qabağa itələməsi. Yəni uşaq o zaman balansı saxlayır deyə ayaqlarının biri-birindən uzundur deyə. Balansı saxlayır. Söz ama kalça çıxılığı displaziyasından gedir, skaliozdan deyil. Bəli. Bəli. Yəni valideyn bunu gördüyü anda artıq şübhələnməlidir. Çünki bu səbəbdir, nəticə deyil artıq. Bəzən yenə dedim, bunu nəticə olaraq görürlər, amma nəticə bu səbəbdir və dərhal həkimə mütləq müraciət etməlidirlər. Çünki bu belə olduğu təqdirdə skaliozun bir başlanğıcı var artıq. Biz bunu zamanında bilib müalicə etdiyimiz zaman yaxşı nəticələr alırıq. Bütün dünya statistikasında görsənir ki, qızların oğlanlara nisbətində 5 dəfə çoxdur skalyoz müşahidə olunur. Bu ümumiyyətlə bu qızlarımızda çanaq orqanlarının inkişaf dövründə daha çox rast gəlinir. Ona görə valideynlər bəzən deyir ki, biz bunu 9 yaşında, 8 yaşında bilirdik skalyozu var. Amma inkişaf ərəfəsində birdən-birə boyu artdı və skalyoz çoxaldı. Skalyozlar, adətən S-vari skalyozlara biz daha çox rast gəlinirik. Bu zaman onurğanın sağ tərəfə, sağ kürək sümüyünə sıxılmasını və burada qabırğaların belə qabarması müşahidə olunur. Valideynləri bu həqiqətən çox qorxudur. Yəni, çünki estetik baxımından çox pis görsənir. Çiyinin biri aşağıda, biri yuxarıda. Uşaq yeriyərkən elə bir tullana-tullana yeriyir, axsaya-axsaya yeriyir və bu valideynləri çox qorxudur. Valideynlər bunu evdə, mən hər dəfəsində vurğuluyuram ki, mütləq övladlarını özləri nəzarətdə saxlamalıdırlar. Hər yaş dövründə, yəni şərt deyil ki, hər dəfə həkimə getsin, hər 3 aydan, 6 aydan bir həkimə getsin ki, mənim uşağım skalyozdur yoxsa yox. Yəni özləri baxa bilərlər, necə baxırlar? Uşağı... İzləyicilər biraz daha məncə ekrana yaxın əyləşsinlər. Nə eləməlidir, necə baxacaqlar? Uşağı arxadan dayanaraq, əlləri yanda, düz şəkildə dayanır, kürək sümüklərinə baxırlar. Kürək sümüklərində asimetriya görürlərsə artıq bu həyəcan siqnalıdır. Çiyinlərin qabağa gəlməsini görürlərsə həyəcan siqnalıdır. Çanaq nahiyəsinə bu toxunduğu zaman bir əl yuxarıda, biri aşağı, bir barmaq aşağıdadırsa, bu artıq həyəcan siqnalıdır və həmin həkimə müraciət etməlidirlər. Ümumiyyətlə, belə deyim ki, valideynlər çox vaxt deyir ki, mən uşağıma D vitamini verirəm, kalsium verirəm, yəni biz soruşuruq, sümüklərini bərkidirəm. Sümüklərini bərkidirəm. Səbəb, yəni sən buna ehtiyac hardan bildin ki, var sən bu dərmanları verirsən? Bunun belə fəsadları ola bilir. Çünki bizə sümüyün 16 yaşına qədər elastik olması lazımdır. Təbii ki, kalsium çatışmamazlığında biz tövsiyə edirik, yəni bunu yazırıq ki, əlavə kalsium qəbul etsin, D vitamini qəbul etsin. Amma bəzən orqanizmdə kalsium və D vitamini çoxdur. Sadəcə bağırsaqlardan sovrulma düzgün getmədiyi üçün, bağırsağın florasında hər hansı bir problemlər olduğu üçün, uşaqda skalyoz daha da pisləşir.
Ona görə bunların hamısını balansda saxlamaq lazımdır. Yəni, heç kəs öz başına, öz uşağına D vitamini ya da kalsium verməsin. Bəli, əslində, biz həkimlər bəzən deyə bilirik və ümumi statistika da elədir. Bizim yaşadığımız regionda D vitamini yetməzliyi %80 insanlarda olur. Ancaq mən o %80 insanın içindəyəm, heç yoxlatdırmadan öz başımıza bu vitaminləri qəbul edək, hələ də D vitamini suda həll olunmayan bir vitamindir. Onun çoxluğu daha ciddi fəsadlar doğura bilər. Ona görə vitamin dedikdə, vitaminlər də zərərli ola bilər bilmədən edərək. Vitaminlərlə oynamaq təhlükəlidir. Hələ də suda ərimeyən vitaminlər dediyimizdə, A, D, Y vitaminləri mütləq daha diqqətlə istifadə olunmalıdır. Rüya xanım, az öncə dediyiniz, yenə ekran başında yerləşən analara, nənələrə dediyiniz bir məlumat var idi. Uşaqlarınızı müayinə edin dediniz. Neçə yaşından etibarən bunu etməyə başlasınlar? Ümumiyyətlə, hər yaşda bunu etməlidirlər. Yəni, şərt deyil. Məsələn, bir 2 yaşında belə uşağın çiyninin önə gəldiyini, kifozun başlanğıcıdır bu artıq. Görə bilərlər. İrsiyyət önəmlidir mi skaliozda? Skaliozda irsiyyət var, yəni genetik faktora dayanan skaliozlar var. Bunu bir dəfəsində vurğulamışdım. Bəzən nənələr deyir ki, hə, mənim oğlum da belə yerdi, o onun uşağıdır. Yəni, bu düzgün deyildi, mənim sizin oğlunuzda. Demək ki, sizin oğlunuzda da skalioz var imi. Sadəcə, həmin dövrdə siz o qədər diqqət etməmişsiniz, müalicə almamışsınız. Yəni, bu belə getməyi də düzgün deyil. Qız uşaqlarında çox rast gəlinir, bunu qeyd etdim. Yəni, analar, məsələn, qız uşaqlarında daha həssas olmalıdırlar. Oğlan uşaqlarında az görsənsə də, oğlan uşaqlarının müalicəsi daha asandır. Çünki qızlarda ikincili cinsi əlamətlərin inkişafı, bu keçid dövründə əyilmələr daha çox rast gəlinir. Nəinki bu oğlan uşaqlarında, həmin qızlarda 11, 13, 14 yaş çox təhlükəli bir zamandır. Sadəcə vaxtında düzgün müalicə ilə uşaqlarımızı bundan xilas edə bilərik. Doktor, dediniz ki, skaliozun dərəcələri var. Neçə dərəcəyə qədər əməliyyatsız bu problemdən azad olmaq olar? Bu suala mən belə deyim, yəni sırf həkim olaraq öz adımdan xüsusi yanaşıram. Çünki protokol göstərir ki, 40 dərəcəni, kol bucağı 40 dərəcəni keçdikdə artıq əməliyyat şərtdir. Çünki bu ucu 4-cü dərəcəli skaliozdur və əməliyyat bu zaman şərt olaraq göstərilir. Amma bizim şəxsi praktikamızda 105 dərəcə əyriliyi belə biz əməliyyatdan azad etmişik. 40%-ə belə deyirlər ki, əməliyyat lazımdır, 105%-i. 105 dərəcəni belə... Necə nail oldunuz buna? Təbrik edirəm iştəşdə. Çox sağ olun. Ümumiyyətlə, hər bir müalicədə səbəbi tapıb müalicə etmək lazımdır. Səbəbi müalicə etmədiyimiz zaman bir nəticə almağımız düzgün deyil. Qaynağı müalicə eləməliyik. Səbəbi müalicə edirik. Sadəcə evə tapşırılanlarda ciddi üzərində dayanırıq. Hər 10 gündən bir nəzarətdə saxlayırıq və bu zaman istədiyimiz nəticələri ala bilirik. Yəni, təkcə 82 dərəcədə də bizim nəticəmiz olub, 61 dərəcədə də. Yəni, bu nəticələrimiz uzun müddətli deyil. 2-3 kursa belə nəticə ala bilirik. Ümumiyyətlə, bəzi əvvəlki protokollar göstərirdi ki, 1 il ərzində skaliozda 10 dərəcə düşmə, yəni çox yaxşı nailiyyətdir. Amma biz bunu bəzən 2 kursa belə alırıq. Valideynlər hər dəfə yaxınlaşanda artıq müalicəyə başlamaq istəyəndə sual verirlər ki, 1-2 kursa yəqin ki, düzəlib gedəcək. Bu belə deyil. 16 yaşa qədər biz 90-95% düzəlməsinin sözünü verə bilirik. Artıq 16-20 yaş arası bu faizlərimiz aşağı düşüb. Məsələn, sual verirlər ki, mənim 30 yaşım var, 35 yaşım var, skaliozum var, mən nə qədər düzələ bilərəm? Biz sadəcə gələcəkdə olan ağrıların, fəsadların qarşısını ala bilərik. Yəni, orada artıq onurğanın düzəlməsini müalicə metodu ilə mümkün deyil. Yəni, sizin uyguladığınız metodla... Sadəcə estetik baxımından görünüşü düzəldə bilirik.
müalicə metodlarından ağrıların qarşısını ala bilirik. Bəzən şeno korsetlərinə ehtiyac duyuruq, amma bu artıq 30-35 yaşında çox az bizə nəticə verəcək. Yəni ona görə də cərrahi əməliyyatla artıq bərkiyir yəni. Bəli, cərrahi əməliyyatla təbii ki düzələ bilirlər, amma cərrahi əməliyyata hər kəs getmək istəmir, çünki onlar üçün qorxuludur, onurğa əməliyyatıdır. Əlbəttə riskləri daşıyır. Riskləri üstəlik əməliyyatla bitmir. Əməliyyatdan sonra daimi bir reabilitasiya lazımdır. Bunu qeyd edim ki, skaliozların yaranmasında əzələnin çox böyük rolu var. Yəni biz displaziya səbəb olaraq displaziyanı dedik, amma əzələləri demədik. Ümumiyyətlə həyat şəraitinin bu qədər passiv olması, uşaqların da daha çox artıq oturaq zaman keçirməsi əzələləri çox zəif edir. Məsələn, mən hər dəfəsində sual verirəm, siz hansısa bir idmançının skalioz olduğunu görmüsünüz? Yox. Çünki əzələlər yaxşı inkişaf eləyib, işini möhkəmdir. Görür və fəaliyyətdə də davamlı. Əzələ, bizim əzələmiz onurğamızın korsetidir. Əzələ nə qədər möhkəm olarsa, onurğa da o qədər düz olacaq. Məsələn, yəni kifoz uşaqlarda, tutaq ki, onlayn təhsilə keçəndə, distant təhsildə, yəni hamı oturdu, yəni heç kəs bir yol qət etmədi, ev şəraiti bu 2 ilə qədər bir zaman çəkdi və buna görə indi qamət pozğunluğu və skaliozlar daha çoxalıbdır. Məsələn, çantaların ağır olması qamət pozğunluğuna gətirib çıxardır. Bunların hamısında əzələdir. Əzələ zəif olduğu üçün artıq gücü çatmır. Ona görə də sümüklərimizdə, yəni onurğada əyilmə gedir. Yəni elə başa düşürəm ki, skaliozun yaranmasına tək bir səbəb yoxdur. Bir Bəli, çox bir problem, çox səbəb var. O türklər qəşəng bir deyimi var. Çorbada hər bir şeyin duzu var. Yəni hər şeyin həm dediyiniz kimi əzələnin zəif olması, həm bu əzələnin yükün artdırması, daşıya bilməsi, bir anda bədənin böyüməsi, eləcə də irsi faktorlar da burada problemə səbəb ola bilir. Röya xanım, əminəm ki, bu dediyiniz, verdiyiniz məlumatlar bir çoxlarının, bizi izləyən bir çox tamaşaçının diqqətini çəkdi. Dediniz ki, əməliyyat olmadan belə, yüksək dərəcə olsa belə bu problemdən azad ola bilərlər. Kursdan danışdınız. Bu kurs neçə seansdan ibarətdir? Biraz daha bizə açıqlayıcı olsanız, ilk başda xəstə sizə müraciət etdi, diaqnostikasında nələr eləyirsiniz və sonra gedişatı necə bəlirləyirsiniz? Xəstə bizə müraciət edən zaman əvvəlcə şikayətlərini qulaq asıb, yəni anamnezi topladıqdan sonra rentgen müayinəsi şərtdir. Yəni bunu müayinə edirik, orada dərəcəni bilmək üçün. Əyriliyin hansı fəqərədə, torakalda, lumbarda, neçənci fəqərədə olduğunu bilməyimiz şərtdir. Çünki işləmə metodumuz buna uyğundur. Yəni bu cürə işləməliyik. Ondan sonra xüsusi bir qan analizləridir ki, bunlara biz baxmalıyıq. Sonra pasiyentimizi müalicəyə götürürük. Müalicə 12-20 gün arasında dəyişə bilər. Bu, hər pasiyent üçün fərqlidir yanaşma. Ümumiyyətlə, sual verirlər ki, siz idman elətdirirsiniz uşağa, bizə deyiblər ki, skaliozu var, gedin idmana, gedin üzgüçülüyə. Hər skalioza üzgüçülük təyin etməzlər, çünki üzgüçülüyə getdiyimiz zaman üzmənin növünü dəqiq bilməliyik. Skaliozun hansı formada olmasına uyğun üzgüçülük təyin edilməlidir. Yəni, bilmədən üzgüçülüyə getmək belə ağır fəsadları ola bilər. Kürkürənə üzgüçülük skalioza yaxşı gəlir deyib bu prosesi başlamamalıdırlar. Sonra yəni insanlar açır sosial şəbəkələrdən, skaliozun var, bu idmanları edim, skaliozun düzəyib. Bu da yanlışdır. Dediyim kimi, burada neçənci fəqərədə, hansı hissədə olmağı önəmlidir. Yəni, biz ona uyğun reabilitasiyanı edirik. Təbii ki, bizim fərqimiz, digər mütəxəssislərdən fərqimiz, bizim yəni, özümüzə xas yolumuz var skalioz müalicəsində. Osteopatiyanı tətbiq edirik, fasiopatiyanı tətbiq edirik, çünki bu prosedurlar çox önəmlidir. Və reabilitasiya. Yəni, biz onurğa ilə işlədiyimiz zaman, deyək ki, torakal nahiyədə artıq skalioz var, 10-15 dərəcə, biz təkcə torakal nahiyəni işləmirik. Yəni, orqanizm bir bütündür. Vertebroloq olaraq, ilk fəqərədən, atlasdan, büzdüm sümüyünə qədər mütləq şəkildə işlənməlidir. Bunu osteopatiya proseduru ilə edirik.
əzələləri isə fasiopatiya və işlədikdən sonra, fasiopatiyanı belə etdikdən sonra hansı əzələləri gücləndirməliyik, o yöndə reabilitasiyanı aparırıq. Yəni, hər kəsə eyni idman hərəkətləri tətbiq etmək olmaz, hər kəsə eyni yanaşma olmaz. Və biz bu prosedurları tətbiq etdikdən sonra bir evə verdiyimiz gündəlik 20 dəqiqə maksimum, 20 dəqiqəni keçmək bizə lazım deyil, amma 20 dəqiqədən də az olmasın. Günlük idman hərəkətləri tövsiyə edirik. Bu şərtdir. Yəni, mən müalicə aldım, artıq dərəcə düşübdür, mən yaxşıyam, gedim. Yəni, bununla olmaz. Mütləq şəkildə evə tapşırılanlar vaxtı-vaxtında olunmalıdır. Və biz müalicə kursumuzu bitirdikdən sonra hər 10 gündən bir pasiyentimizi nəzarətdə saxlayırıq. Bizim inanırsınız, o qədər məsuliyyətli pasiyentlərimiz var, rayonlarda olmalarına baxmayaraq, onlar gəlirlər. Hər 10 gündən bir vaxtında gəlirlər. Demək ki, ya fayda görürlər, gəlirlər, ağrılarında Bəli. Azalma olur deyə gəlirlər. Zaten seans birinci, ikinci, üçüncü proseduru tətbiq etdiyimizdən sonra ağrılar olmayacaq. Yəni, pasiyentlər bunu özləri deyirlər, təsdiqləyirlər. Yəni, ağrılardan tamamən azad olurlar. Hətta qabırğanın qabaran hissəsi ki var, bu sağ tərəfə ya sol tərəfə, qızlarımız istədikləri paltarları giyinə bilmirlər. Bir neçə seansdan sonra artıq onlar deyirlər ki, bu görsənmir, yəni bu qabarmalar belə azalıbdır. Sadəcə düzgün işləmə burada şərtdir. Düzgün işləmə olduqdan sonra biz tez bir zamanda nəticəmizi alırıq. Əslində skalyoz dedikdə bəli, bilirik ki, onurğanın əyilməsindən söz gedir, amma burada bu problemin psixoloji aspekti də var. Dediyiniz kimi, ən çox qızlarda olur, ən çox yeniyetməlik dönəmindəki insanlarda olur. Yeniyetmə bir qız onsuz da özündən narazıdır, özünü bədəni ilə bağlı hələ davadadır, özünü qəbul edə bilməyib. Hələ də onun bu narahatlığını, qorxularını və özünə inamsızlığını belə bir problem müşahidə edirsə, onun o daxili dünyasında daha ciddi böhranlar baş verir. Hələ deyirsiniz ki, skalyozun klinik simptomlarından ən böyük də ağrıdır, elə başa düşürəm Bəli. Ki. Başqa özünü necə bir üzə verir skalyoz? Ümumiyyətlə, təngə nəfəsliklə özünü bir üzə verə bilər. Məsələn, uşaqlar deyirlər ki, qaçanda 1-2 addımdan sonra artıq yoruluram və nəfəs ala bilmirəm. Nərdivan çıxa bilmirəm, yoruluram, nəfəsim çatmır, boğuluram. Bunlarla da özünü göstərir. Bu zaman analarımız çox qorxur ki, kardioloji bir problemləri ola bilər. Amma nəticə olaraq görürlər ki, bu deyil. Sadəcə onurğadakı əyilmə prosesi gedir. Ağciyərin sıxır, ağciyərin oksigenlə təchizatı azalır və uşaqlarda bu təngə nəfəsliklə özünü göstərir. Sonra ağrı simptomları başlayır, çünki onlar yəni bu yatanda, oyananda ağrıları çox hiss edirlər. Bir də bunu Aydan xan vurğulamaq istəyirəm. Valideynlər hər dəfə vurğuluyurlar ki, artıq bu düz yerdəmi yatmalıdır? Xüsusi matraslar mı almaq lazımdır? Bəli, bu da bilinən miflərdən miftimi, yoxsa gerçəkdir? Çünki bunun heç bir adiyyatı yoxdur. Yəni, mən hər dəfəsində deyirəm ki, bizim nənə-babalarımız yun döşəkdə yatıb, heç biri də skalyoz deyil. Bu, orqanizmin zəifliyindən əmələ gələn bir şeydir. Yəni, onun insanın ən doğal halı onun yatdığı haldır. Yəni, bunu qəlibləşdirə bilmərik biz ki, bu formada yatsın ancaq. Ona görə bu yatmağın heç bir önəmi yoxdur. Bir də doktor, məndə nə maraqlıdır, əminəm ki, ekran qarşısındakı izləyicilər də istəyər mən bu sualı verim. Dediniz ki, 2 kurs müalicədən sonra bəzən bu problemləri ortadan qaldıra bilirik. Ortadan qalxan bir problem sonra yenidən təkrarlaya bilərmi? Bunun təkrarlamanın qarşısını almaq mümkündürmü? Təkrarlama sadəcə əzələnin zəifliyindən. Yəni ki, biz buna idman hərəkətləri tövsiyə edirik ki, sənə uyğun bunlardır, bunları daim evdə etməlisən. Uşaq bir neçə gündən sonra artıq o fikirləşir ki, məndə hər şey yaxşıdır, düzəlmişəm, bunu etməsəm də olar. Əzələ zəifliyi olduğu üçün, çünki yəni biz hamımız bilirik ki, idmana getdiyimiz zaman əzələlər möhkəmlənir, onu buraxandan sonra əzələ artıq... Çox etibarsızdır əzələlər. artıq zəifliyir. Bu zaman bəli, yenidən əyilmələr ola bilər. Yəni, 18 yaşına qədər şərtdir bu idmanları etməlidir. 18 yaşından sonra sümükləşmə prosesi tam bitdikdən sonra artıq orqanizm, insan öz bədənini tanıyır, orqanizm tam dayaq hərəkət sistemi yerinə oturduqdan sonra təbii ki, bu 18 yaşından sonra əyilmə mümkünsüz kimi bir şeydir. Artıq yenə deyim, sümükləşmə prosesi bitib. Amma bu yaş həddinə qədər qorumaq şərtdir.
Çox təşəkkür edirəm Röya xanım. Yenə maraqlı bir söhbət idi. Sözünüzü kəsirəm burada. Son olaraq mən bunu vurğulamaq istəyirəm ki, ümumiyyətlə bu inkişaf etmiş ölkələrin hamısında bu var. Bir skalyozlu pasientimizdə elektroterapiyanın demək olar ki, heç bir önəmi yoxdur. Elə başa düşürəm ki, bu çox istifadə olunur, ancaq xəstələr nəticə almadığı üçün inamsızlıq da yaranır. Bəli, yəni bu elektroterapiyanın bir önəmi yoxdur skalyozda. Bir də valideynlərin ən böyük yanlışlarından biri, uşağımın skalyozu var, onu masaja aparıram. Masaj əzələni zəiflədir. Zəif bir əzələni daha da zəiflədərək skalyozun daha da dərəcəsinin artmasına şərait yaradırlar. Çox təşəkkür edirəm bu iki məlumat üçün. Deməli, masaj, Röya xanım vurguluyor ki, masajın skalyozda yeri yoxdur. Bəli. Və elektroterapiyanın həmçinin skalyozda bir fayda göstərilməyibdir. Hər halda elmi tədqiqatlarda nəticəsini tapmayıbdır. Studiyamızın qonağı Röya Musayeva idi. Röya xanım Almaniyada ixtisaslaşmış bir mütəxəssisdir, vertebroloqdur. İndi isə reklam aramızdır. Reklamlardan sonra yenidən bərabərik. Cahit Şahbazovun göz mərkəzi. Demək, miopiya, hipermetropiya, astigmatizm, yəni hər cür eynəkdən saniyələr ərzində ağrısız, kəsiksiz və qansız azad olmaq mümkündür. 40 yaş üstü yaxın görmə eynəklərindən istifadə edən insanlara da xoş xəbər var. Ağıllı linzalar vasitəsilə bu eynəklərə də əlvida demək olar. Çəp gözlük əməliyyatlarında yaş məhdudiyyəti yoxdur. 1 yaşdan 70 yaşacan bu kompleksdən qurtulmaq mümkündür. 10 minlərlə çəplik əməliyyatı icra etmiş doktor Cahit Şahbazov ilə çəplikdən qurtulun. Ən fəsadlı və ağır katarakta mirvari suyu əməliyyatlarında belə Cahit Şahbazov fərqi ilə gözlərinizi nuruna qovuşun. Digər sponsorumuz Nervanorum preparatıdır. Nervanorum preparatı haqqında, yəni onu demək istəyirəm ki, Nervanorum tamamilə bitki tərkibli sakitləşdiricidir. Yalnız sakitləşdirmir, həm də yüksək əhval ruhiyyəyə təmin edir. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depressiya, yuxu pozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Verilişin sponsoru Cahit Şahbazov, göz xəstəlikləri, lazer cərrahiyyə mərkəzi. Nervanorum, sakitlik haqqınızdır.